Gözəlliklər məkanına çevrilən Sumqayıtda dövrün möhtəşəm layihələrinə imza atılır. Şəhərdə hər gün canlanma müşahidə olunur. İllərdir yığılıb qalan problemlər həll olunur. Bütün görülən işlərlə yanaşı, binaların fasadları yenilənir. Sülh və Heydər Əliyev prospektlərində yüksək keyfiyyət və zövqlə rənglənən binalar öz füsunkar gözəlliyi ilə şəhərin gözəlliyinə gözəllik qatır. Təbii ki, bu da həm sakinlərin, həm də şəhərə gələn qonaqların ürəyincədir. Binaların üzlənməsində betopan, isti aqlay, penoplast və kompozit taxta materiallarından istifadə olunub. 70 illiyə hazırlaşan Sumqayıt öz inkişafı tərəqqisi ilə seçilir. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.